Heydər Əliyev Fondunun vitse prezidenti, Rusiya-Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyevanın təşəbbüsü ilə fondun Rusiya nümayəndəliyinin əməkdaşları Moskvadakı Bizim Evimiz Ailə Tərbiyəsinə Dəstək Mərkəzində olublar. Redaktor Nöqtəz xəbər verir ki, Uşaq Evinin direktoru Vadim Minşov, çoxilli dostluq və dəstəyə görə Heydər Əliyev Fonduna və şəxsən fondun birinci vitse prezidenti Leyla Əliyevaya təşəkkür edib. Biz Azərbaycanı çox sevirik. Uşaqlarımıza göstərdiyi qayğıya görə Leyla Əliyevaya dərin minnətdarlıq bildiririk. Leyla Əliyeva tez-tez bizim uşaq evini ziyaret edir. Onun gəliş uşaqlar üçün həmişə bayrama çevrilir. Təşkilatın rəhbəri qeyd edib ki, bizim evimiz mərkəzinin kollektivi və yetirmələri dəfələrlə Azərbaycanda olublar. Bizim bir sayılı Bakı uşaq evindən olan həmkarlarımız və uşaqlar ilə çox gözəl münasibətlərimiz var. Artıq bir ailə olmuşuq. Hər gün əlaqə saxlayırıq və yenidən görüşəcəyimizi arzu edirik. İnanırıq ki, sərhədlər tezliklə açılacaq və biz yenidən Azərbaycana səfər etmək imkanı əldə edəcəyik. Heydər Əliyev Fondunun nümayəndələri Moskva və Bakı uşaq evlərindən olan uşaqların pandemiyaya qədər qarşılıqlı səfərlərindən danışıb, tezliklə görüşəcəklərinə ümidvar olduqlarını bildiriblər. Azərbaycanda OVD-dən ərəbləri tanımadığını dedikdən sonra Fövqəladə Hallar Naziri Kemaləddin Heydarovun yeni görüntüləri yayılıb. Konkret Nöqtazın yaydığı xəbərdə bildirilir ki, Azərbaycanda qanunsuz OV ovlayan ərəblər Kemaləddin Heydarovun dəvəti ilə Azərbaycana gəliblər. Onların arasında xeyli sərvəti olduğu bilinən Həmdan bin Məhəmməd bin Rəşid də var. Qonaqların ov üçün gəldiklərini Dubai şəhzadəsi və dostlarının Instagram səhifəsində bugünlərdə paylaşdıqları şəkillərdən də görmək olar. Şəkillərdən görünür ki, qonaqlar ova üzərində Azərbaycan bayrağı olan Fövqəladə Hallar Nazirliyinə məxsus helikopterlə gəlib gedirlər. Şəhzadələrdən biri Bin Goris Gühardik özünün Instagram səhifəsində Fövqəladə Hallar Naziri Kemaləddin Heydarovla birgə müxtəlif vaxtlarla çəkilmiş şəkillərini də paylaşıb. Ermənistan və Azərbaycan sərhədindəki sərhəd zastavaları hazırda SSR-nin 1975-1976-cı illərdəki hərbi xəritələri əsasında yerləşdirilib. Redaktor Nöqtəz xəbər verir ki, bu barədə Ermənistan Başnazirinin müavini Tigran Avinyan Azadlıq Radiosuna müsahibəsində bildirib. Onun sözlərinə görə bu sərhədlərin son delimitasiyası və demarkasiyasına qədər müvəqqəti yerləşdirməlidir. O qeyd edib ki, Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiyası və demarkasiyası üçün iki tərəfli münasibətlər olması zəruridir. Avinyan bu prosesin uzun vaxt alabileceğini vurğulayıb. Biz hələ Gürcüstanla bu prosesi tamamlamamışıq. Ancaq gec tez bütün qonşularımızla bu prosesi keçməliyik deyə erməni nazir müavini bildirib. Fransa Prezidenti Emmanuel Macronun Türkiyəni, dayanat təşkilatlarını və Türk cəmiyyətini təmsil edən dərnəkləri hədəf alması qəbul edilməzdir. Axar Nöqtəz xəbər verir ki, bunu AKP-nin sözcüsü Ömər Çelik Twitter hesabında deyib. Türkiyə Fransa ilə səmimi və konstruktiv bir diyalog qurmaq istəyir, ancaq Macronun Türkiyəni, dayanat təşkilatlarını və Türk cəmiyyətini təmsil edən dərnəkləri hədəf alması qəbul edilməzdir. Cənab Erdoğanın Macronla son danışığında iki tərəfli münasibətləri yenidən inkişaf etdirmək məqsədi ortaya qoyulmuşdu. Təəssüf ki, Macronun son açıqlamaları ilə bu çizgidən kənara çıxdığını görürük, Çelik bildirib. Qeyd edək ki, Macron Türkiyənin Fransada keçiriləcək seçkilərə müdaxilə edəcəyini iddia edib. 44 gün davam edən vətən müharibəsi nəticəsində Azərbaycan öz doğma torpaqlarına qovuşdu. Torpaqlarımızın işğaldan azad edilməsi uğrunda Azərbaycanın oğulları canlarından keçdilər. Redaktor Nöqtəz bildirir ki, müharibədə şəhid olmuş qəhrəmanlarımızdan biri də Polkovnik Leytinat Sadıqov Yaşar Füzuli oğludur. O, 1975-ci ildə Füzuli rayonunun Bala Bəhməlini kəndində anadan olub, 1993-cü ildə Ali Hərbi Məktəbə daxil olub. Həmin vaxtdan ömrünün sonuna kimi orduda xidmət edib. Şəhidimiz aprel döyüşləri zamanı Lələtəpə istiqamətində gedən döyüşlərdə iştirak edib. Onun həyat yoldaşı Nişanə Sadıqova Oxu Nöqtəz açıqlamasında bildirib ki, Yaşar Sadıqov hər zaman vətənə bağlı olub. Son dəfə evdən çıxan zaman mənə dedi ki, uşaqlara yaxşı bax, onlar sənə əmanət. Yaşar hərbi xidmətdən təxris olunaraq təqaüdə çıxa bilərdi, amma bunu etmədi. Ondan təqaüdə niyə çıxmırsan soruşanda, hər zaman bizə bir cavab verirdi ki, hamımız təqaüdə çıxsaq, vətəni kim qoruyacaq? Oktyabrın 1-də qardaşı ilə danışan zaman deyib ki, anam məni vətən üçün doğub, vətən yaxşıdırsa mən də yaxşıyam. Daha sonra ona zəng çatmayıb, mən atasız böyümək nədir bilirəm. Heç zaman istəməzdim ki, uşaqlarım da taliyi mənimki kimi olsun, vətən sağ olsun. Şəhidimizin ən böyük arzusu Azərbaycan torpaqlarının tam işğaldan azad edilməsi olub. Şəhidin iki övladı yadigar qalıb. 46 yaşlı zabitin nəşi Murovdağ istiqamətində Ömər aşırımında tapılıb və 2021-ci il fevralın 27-sində Bakıda yerləşən 2-ci şəhidlər xiyabanında torpağa tapşırılıb.
Bəli, artıq bir il oldu ki, koronavirus pandemiyasına görə Rusiya-Azərbaycan sərhədi bağlıdır. Bu bir ildə biz nəziyyətlər çəkdik, çox çətin idi. Bilirəm ki, narazı olanlar da var. Amma bunu heç kəs gözləmirdi, heç kəs istəmirdi. İndi bunun üstündən bir ilə qədər vaxt keçib. Biz indi proseslərə ayrı gözlə baxırıq. Lakin təzə-təzə olanda çox çətinliklər oldu. Çoxu heç nə baş verdiyini də başa düşmürdü. Bu bir il ərzində tək mən yox, səfirliyimizin bütün diplomatları böyük çətinliklərlə qarşılaşdılar. Bildiyiniz kimi Rusiyada çoxlu Azərbaycanlılar yaşayır. Rusiya ilə Dağıstandan keçən quru sərhədimiz bağlandı. O zaman əvvəlcədən bütün diaspora, Rusiyada olan Azərbaycanlılara müraciət etdik ki, sərhəd bağlıdır, ora getməsinlər. Bütün bunlara baxmayaraq onlar yenə də sərhəddən keçmək ümidi ilə gedirdilər. İnsanları da başa düşmək olar. İşini itirən imkanı olmayan insanlar vətənə qayıtmaq istəyirdilər. Yeni Sabah xəbər verir ki, bunu APA müsahibəsində Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu deyib. Həmin dövrdə Dağıstan hökuməti ilə Azərbaycanla sərhəd yanı rayonların icra başçıları ilə hər gün 7-8 dəfə təmas qururdum. Mümkün qədər əlimizdən gələn elədik. Yenə deyirəm, bilirəm ki, narazılıqlar çoxdur. Bəziləri haqlı, haqsız. Narazı olanlar burada gəlirdilər, səfirliyin işçilərini təhqir edirdilər. Biz incimirdik, başa düşürdük ki, insanlar çox çətin vəziyyətdədirlər, deyə Polad Bülbüloğlu bildirib. Burada pandemiyanın birinci dalğası vaxtı təcili tibbi yardım, heç xarici vətəndaşlar üçün yardıma gəlmirdilər, xəstəxana aparmırdılar. Məsələ ondadır ki, həmin dövrdə burada xəstəxanalarda yer yox idi. Söhbət xəstənin azərbaycanlı, özbək və s. olmasından getmir. Ümumilikdə pandemiyanın birinci dalğasında vəziyyət çox çətin idi. Çox çətin bir zaman yaşadık. Allah bir daha göstərməsin ki, bir daha nə vaxtsa belə günlər olsun. Əlimizdən gələni nə mümkündür, onu elədik. Nəyi edə bilmədiksə bizi bağışlasınlar. Çünki bizim hər şey gücümüz çatmır. İnanın ki, elə gün olurdu ki, əməkdaşlarımız 20 saat işləyirdi. Daha sonra səfirliyimizin əməkdaşları da koronavirusa yoluxdular. Yoluxma konsulluq idarəsindən başladı. Birinci dalğa gələndə biz konsulluğu bağladıq. Konsulluq ancaq onlayn rejimdə fəaliyyət göstərirdi. Sonrakı konsulluq açıldı və virus həmin dairədən səfirliyə yayıldı. Əməkdaşlarımız xəstələndi. İndi yavaş-yavaş bu problemlər həll olunur. Artıq vaksinasiya başlayıb, gün o gün olsun ki, koronavirus pandemiyası bitsin və biz normal həyata qayıdaq. Əməkdar artist Bəsti Sevdiyeva oğlu Ayxanı evləndirib. Redaktor Nöqtaz bildirir ki, müğənni pandemiyaya görə övladının toyunu Rusiyada edib. Bu haqda Sevdiyeva Zarurla Günaydın proqramında danışıb. Gülarə oğlumun öz seçimidir. Qız Rusiyada yaşayırdı. Pandemiya düşdü. Gördüm ki, çox zanır. Fikirləşdim ki, uşaqlar nə qədər telefonla danışacaq. 2 ildir münasibətləri var idi. Dedik, pandemiya nə vaxt bitəcək bilmirik. Ona görə də qərar verdik ki, Rusiyada toy edək. 10 günlük Moskvaya getdik. Hər nişan xınayaq doldu. Sonra da qız toy etdik, gətirdik qızı evimizə. Hələ bizim toy olmayıb. Gülarə stomatoloq olduğunu söyləyib. Qarşı tərəfin bütün cəhdlərinə baxmayaraq onların əldə edilmiş razılaşmanın nəticələrini dəyişmək üçün heç bir şansları yoxdur. Konkret Nöqtaz xəbər verir ki, bu fikirləri Yeni Çağ Nöqtaruya verdiyi müsahibədə Rusiyalı politoloq, siyasi elmlər doktoru Rusiya Federasiyasının birinci dərəcəli dövlət müşaviri Tatyana Poloskova səsləndirib. Tatyana Poloskova qeyd edib ki, Ermənilərin revanşist düşüncələri ilk növbədə onların özünə zərər verəcək. Azərbaycan öz torpaqlarını işğaldan azad etdiyidən sonra yurisdiksiyasını itirmiş bəzi strukturlar tərəfindən qəribi açıqlamaların veriləcəyi gözlənilən idi. Qarabağda hələ də informasiya müharibəsi bitməyib. Əksinə, hər keçən gün daha da şiddətlənir. Ermənistanda və erməni diasporunda revanşist düşüncələr hakimdir. Artsaq hökuməti üzvlərinin bəzilərini tezliklə mühacirətdə görəcəyimizi istisna etmirəm. Bu, həmin ermənilər üçün yaxşı olardı, çünki bunu etməyəcəklər təqdirdə münaqişə zamanı Moskvanın isti divanlarında oturub saxta vətənpərvərlik sərgiləyənlər üçün yenə də maş olacaqlar. Bu cür təcrübələrin nə Ermənistana, nə də erməni xalqına bir xeyri var, əsas da Qarabağdakılara. Xankəndindəki separatçı rejimin qalıqlarının rus dilini rəsmi dil elan etməsinə toxunan Tatyana Poloskova onları bu yaltaqlıqlarının da nəticəsiz qalacağını bildirib. Bir rus qadını olaraq Qarabağdakı müəyyən dairələrin rus dilini siyasi vasitə olaraq istifadə etmələrindən məmnun olmadım. Niyə əvvəllər belə bir qanunvericilik sənədini qəbul etmədilər? Bu nə üçündür? Sentimental rus xalqı Margarita Simonyanın sevdiyi ifadə ilə desək, ana Rusiya. Qarabağ ermənilərinin keçmiş parlamenti üçün bəlkə gözyaşı tökərək inildəyəcək,
hər bir də Rusiya hakimiyyətini vəziyyətə təsir göstərməyə və heç olmasa Qarabağın bir hissəsini İrəvanın sərəncamına qaytarmağa inandıracaq, politolog Rusiyanın daxili problemlərinin çox olduğunu və Qarabağ erməniləri ilə nələrin yaşandığını daxili auditoriyanın marağına cəlb etmədiyini vurğulayıb. Rusların böyük əksəriyyəti indi bununla maraqlanmır, çünki bizim özümüzün çoxlu problemlərimiz var və radikal siyasətçilər istisna olmaqla heç kim əlavə problem yaratmaq istəmir. Heç bir problemi qalmayan saxta parlament isə sabah mülkləri bölməyə başlayacaq, güya müharibə elan edəcəklər, bu cəfəngiyatdır. Qarşı tərəfin bütün cəhdlərinə baxmayaraq, əldə edilmiş razılaşmaların nəticələrini dəyişmək üçün heç bir şansları yoxdur. Tatyana Ploskova onu da əlavə edib ki, Qarabağ məsələsinin həllində əsas oyunçu Rusiya deyil. Moskvada Rusiya-Azərbaycan münasibətlərinin inkişafını izləyənlər Vladimir Putin ilə İlham Əliyev arasındakı yaxşı münasibətlərdən xəbərdardırlar. Prezident Putinin xaricdəki siyasəti ümumiyyətlə bir çox cəhətdən ölkələrin başçıları ilə fərdi razılaşmalar üzərində qurulur və bu prinsipcə normaldır. Ancaq bu vəziyyətdə Qarabağ məsələsinin həllində əsas oyunçu Rusiya deyil.